Salam hörmətli Xəzərlə İnkiram TV izləyiciləri, Xəzərlə İnkiram 27-ci turda Sumqayıta qonaq eləyir. Qonaqlar Andrey Popoviç qapıda, Slavik Alxasov 2 nömrəli müdafiəçi, 3 Vurğun Hüseynov, 7 Ruslan Poladov, 14 Məhəmməd Qurbanov, 15 Nodar Məhəmmədov, 18 Aleksandr Çertaganov, 22 Tofiq Mikayılov, 45 Murad Ağayev, 76 Uğur Pamuk, 92 Bəxtiyar Həsənalızadə. Xəzərlə İnkiramın start heyəti Vikslav Tomic qapıda, Rasim Ramaldanov 3 nömrəli forma altında oynayacaq, 7 Sadio Tonkara, 10 Ağabala Ramazanov, 14 kapitan Rahid Əmirquliyev, 17 Kazım Kazımlı, 18 Tural Cəlilov, 27 Adrian Skarlataki, 63 Alfred Sanko, 72 Elvin Mirzeyev, 99 Mahsum Qəmbəli. Hakimlərlə də danışdı referi və start fitini səsləndirdi və bu qarşılaşma başladı. Skala dərhal önə oynadı, amma Xəzərlə İnkiram topu itirdi. Və indilərdə hiss olunur ki, Sumqayıt bu hücumların qarşısını kəsməkdə bir qədər çətinlik çəkir, hər halda yüklənmək olar. Ağabalanın zərbəsi bu ilk zərbə cəhdi idi, yəni yaxşı çıxış etdiyi oyunlar da var. Onun aktivində Tofiq Mikayılov indi təhlükəli hücum ola bilər Sumqayıtın ifasında. Məhəmmədə ötürməyə və qol. Və qol Sumqayıt hesabı açdı. Slavik Alxasov yox. Bu üzr istəyirəm, Slavik Alxasov idi. Dikazım topladı. Alfred Sanko uzaqdan zərbələrini izləmişik onun. Amma bu dəfə top tirin üstündən keçdi. Hətta başla dəqiq yaxşı fərqlənə bilən Skala da oradaydı, amma topların heç birinə gəlib çatmadı. Elvin Mirzeyev. Bəli, bax, bunu eləmək lazım idi. Əla Elvin, buna görə alqışlamaq olar futbolçunu. Çünki belə məqamda topun itirilməsi rəqibin təhlükəli əks hücumunun qurulması deməkdir. Sumqayıt çox sıx şəkildə oynayır Xəzərlə İnkiram oyunçularına qarşı və belə də onların da düşünmə şanslarını minimuma indirir. Mən hətta icranı bir kənara qoyuram. Ümumiyyətlə, nəsə düşünmək üçün belə Xəzərlə İnkiramı hələ ki imkan vermirlər. Amma indi Məhəmməd Qurbanov top dirəkdən qayıtdı. Çox təhlükəli bir vəziyyət. Məhəmməd Qurbanovdan izlədi. Yenə ani top itkisi və yenə bu Xəzərlə İnkirama baha başa gələ bilərdi. Poladov. Məhəmməd Qurbanov. Ötürməsi. Oy, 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 bax bu, bax bu, artıq təhlükənin artması deməkdir. Slavik Alxasov dublə yaxın oldu. Skala. Emir Guliyev. Sadio Tonkara, Tonkara əla sıyrıldı rəqibdən ötürməsi. Kazıma çatdı top, Kazımın zərbəsi. Alınmadı, alınmadı. Blok. Müdafiə blokla bu zərbənin qarşısını kəsdi. Və burada Vurğun Hüseynov Ağabalaya qarşı qaydanı pozdu. Sadio. Gol, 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 gol. Bax, belə gözlənilməz bir vəziyyətdə səhvi yol verdi Andrey Popoviç və Ramaldanov hesabı bərabərləşdirdi. Tonkara. Ağabala Ramazanov, bax bu, bax bu, Ağabala Ramazanov irəliyir. Ramazanov hansı qərarı qəbul edəcək? Ramazanov ötürməsi Tonkaraya. Ax, Tonkara Kazımı düşündü, amma bu onda uğurlu alınmadı. Oy, oy, oy. Nəhayət, kapitan. Kapitan da səhnəyə çıxdı. Bəli, müdafiə arxası ötürmələr çox keçir. Bu oyunda biz bunu dəfələrlə müşahidə elədik. Paraşütlər istənilən halda təhlükə yaradır Xəzərlə İnkiram üçün. Və növbəti təhlükəli bir vəziyyət, amma Tomic. Əla, ideal bir seyf Vyacheslav Tomicdən. Daha bir zərbə, amma fasilədən sonra görüşürük. Və Xəzərlə İnkiram ikinci hissəyə dəyişikliklə başladı. Masum
Qəmbərli meydandan alındı. Onun yerine ise meydana 8 nömrəli futbolçu Elşen daxil oldu. Maçın ilk hissəsini Masum Qəmbərli heç də arzu olunan səviyyədə keçirmədi. Məhz buna görə yəqin ki, əvəzləndi. Radəmir Quliyev ötürməsi Sadioya, amma Andrey Popovic. Tural Cəlilov. Yenə Sumqayıt pressing tətbiq edir. Ramaldanov. Və nəticədə körtə bir şəkildə top uzaqlaşdırılsa da Ağabala Ramazanov ona çatdı. Sadio Ağabala özür eləyir. Ağabala Ramazanov. Lazım deyildi bu. Raydəmir Quliyev. Sadio Tonkara. Ramaldanov. Skarla. Uzun ötürmə Ağabala Ramazanovun gedişi istiqamətində Ağabala Ramazanov və Andrey Popovic yerindədir. Ağabala Ramazanov. Axı belə vurmaq olmaz. Axı belə olmaz. Ağa. İlk hissədə şans olmurdu amma ikinci hissədə şans da var. Sadəcə bundan istifadə eləmək lazımdır. Sadio Tonkara. Ötürməsi Ramazanov bu topa da gedə bilmədi. Hərçənd bu dəfə artıq çətin idi ona. Tural Cəlilov ötürməsi Tonkara istiqamətində. Tonkara əla yayındı, əla yayındı. Ötürməsini də verdi Ağabala Ramazanov. Andrey Popovic çıxdı buna baxmayaq. Kazım. Oy oy, nə qədər yubadıldı bu epizod və nəticə itibarilə heç nə. Burdan ən azından təhlükəli vəziyyət çıxarmaq olardı, amma futbolçu ani qərar vermə bacarığına sahib olmalıdır belə vəziyyətdə. Emir Quliyev əla ötürmə Sadio istiqamətində. Sadio. Əla yayındı. Və avtogol. Və avtogol nəhayət. Gol vuruldu. Təzərlə Kiran 2-1 hesabı ilə önə keçdi. Coşdurdular yenidən tribunaları və təxminən 5-6 dəqiqəlik periodda Xəzər Lənkəran çox artırmışdı təzyiqi. Müxtəlif növ təhlükəli hücumlar istehsal elədi komanda və nəhayət bunların biri qolla tamamlandı. Bax, belə oynamaq lazımdır. Oy, Tomic, ardıcıl 2 save. Vyacheslav Tomic'dan, bravo! Bax bu goalkeeper show'du. 2 ardıcıl save. Ve indi Xəzər Lənkəran hücumcu etdi. Sadio Tonkara. Yenə epizodu itirdi. Epizodu itirdi ve daha sonra topu da itirdi. Xüsusilə eğer top Tonkara'dadırsa. Ötürmə Rahidə. Emir Quliyev. Bəxtiyar Həsən Alızadə sığortaladı o cinahı. Sumqayıtın sol cinahını və top elə keçirdi. İndi Sumqayıt sağ cinahdan hücum qurmaq fikrindədir. Slavik Qalxasov və Məhəmməd Qurbanov daxil oldular cərimə meydançasına və gol. Və hər şey yenidən başlamaq lazımdır. Yenidən hücumlar təşkil etmək lazımdır. Yenidən oynamaq lazımdır və təbii ki, müdafiəni unutmamaq şərti ilə. Məhəmməd Qurbanov və Vyacheslav Tomic yerindədir. Tonkara çox arxaya çəkilib və indi topu hansı formada çatdırmalıydı Ağabala və bunu uzun ötürmə etməklə etdi. Xəzər Lənkəran demək olar ki tamamilə rəqib cərimə meydançasındadır. Tural və evini çıxmaq şərti ilə Kazım topun arxasında odur. Kazım götürmə və gol.
Wow, bu kimdi? Elbette ki Adrian Scala takip. Başka türlü olabilmez. Kaydış, kaydış. Geri dönüş. Mesut'un yaklaşlarda kalan baş zərbələrindən daha birini vurdu Scala ve hesabı 3-2'ye getirdi. Bəli, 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 bəli. Son 5-6 dəqiqə ərzində artıq Xəzər Lənkəran öndədir 3-2. Adrian Skalatakerin baş zərbəsi Ruslan Murad Murad boş son axtarırlar. Vurğun Bəxtiyar və buyurun. Maçın əsas və artırma vaxtı da sona çatdı. Xəzər Lənkəran 3-2 hesabı ilə Sumqayıtı məğlub etdi.